Gəldik piyada, o təhlükəli yerləri piyada keçdik. Sonra biraz elə bir qırmızı ışığı yananlar oldu. Bu düzəngah yeri maşınla keçdik ki, biraz yol yaxınlaşdı. Amma indi geniş yoxuşları da bildirdik. Piyada getirdik, amma yenə də deyirəm, hər kəs çox ehtiyatlı oldu. Necədir? Hələ ki, yaxşıdır. Kimsə qaşıb çıxa bilər, canına qəsd edir. Mən də çıxaram, o lazımdır. Yox, mən çıxaram. Ona deyirləri, qor, bir qoşa defil deyil də, səndə təklif boz. 2-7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 
bələdçimizdir. Bizə görə qalıb baxırdı. Mən qardaşım. Ay. Ay. Ay maşallah. Zirvədik. Mərkəzdir, sən dağlar qoynun, dağ qoynun. We'll be right back.
siz haqsınız. Ordu, ordumuza, əsgər və zabitlərimizə təşəkkür edirəm. Məhz onların şücaəti, gücü nəticəsində Azərbaycan müstəqilliyini bərpa etdi, ərazi bütövlüyünü qorudu, bugün ölkəmiz bütövdür. Azərbaycana eşq olsun, Milli Cəbhə Partiyası bu günü bu zirvədə qeyd etmək istədi. Mən xalqımıza, Azərbaycana, ordumuza hər zaman zirvələri fəth etməyə hazırlayıram. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu. Buyurun, Etram müəllim, devirək sözləri. Mən sözüm yoxdur. Sözüm bitdiyi anda. Enerjinin sözü bitdiyi anda. Enerjinin bitdiyi anda, hə, bəli. Seni keçsinə teşnət üzərəsi.